YouTube kanalımıza abone olun. Qax rayonunda zəhərlənmə hadisəsi baş verib. Report xəbər verir ki, hadisə Tasmalı kəndində qeydə alınıb. Kənd sakinləri 47 yaşlı Mübariz Qasımov, onun övladı 12 yaşlı Murad Qasımlı və qohumu 9 yaşlı İbrahim Xəlil Qasımzadə göbələkdən zəhərləniblər. Onlar Qax rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Xəstələrin vəziyyətləri ağır olduğundan onlar Bakı şəhərindəki xəstəxanalardan birinə göndəriliblər. Məlumata görə 12 yaşlı Qasımlı xəstəxanada dünyasını dəyişib.